burada bu birlik ve bu konferansların da məqsədi nədir? Burada oturanların bir hissəsi yerli icra başçıları, mərkəzi icra orqanlarının rəhbərləri və sahibkarlardır. Bu konferansın ikinci hissəsində açıq söhbət aparılmalıdır. Yani şuarlar lazım deyil, hansısa bəyanatlar lazım deyil. Açıq söhbət, problem nədir, həlli yolu nədir, sahibkar desin. Dövlət nümayəndəsi de ona desin ki, harada o pozuntulara yol verir. Dostcasına desin, get bunu düzəlt. Son dəfə sənə deyirəm, düzəltməsən, onunla özündən küs. Bugün bax, bu məsələlər burada müzakirə olunmalıdır və elə etməliyik. Və 2020-ci ildən başlayaraq bu bütün bu bicliklər, manipulyasiyalar, saxtakarlıqlar, ne bileyim, kassadan kənar ödəmələr, kənarda qalsın, bən edilməmiş yüklərin gətirilməsi, yükün içində bir məsul ola-ola başqa məsul bən edilməsi. Bütün bunları dövlət orqanları bilir və bilirdi. Sadəcə olaraq bəziləri göz yumurdular, sövdələşirdilər. Ya, bu dövr bitdi, mən sizə bunu deyirəm, qurtardı. Ona görə mən dediyim kimi işləməlisiniz.